Salam, axşamınız xeyir olsun, hörmətli izləyicilər. Saray qəsəbəsinin tam mərkəzində şəxsi özünə tikilmiş 155 min manata 2 mərtəbəli ev satışa çıxarıldı. Paket kupçalı evdir, qaz, su, işıq sayğacları var, kanalizasiyasındakı mərkəzidir. Düz sarayın mərkəzindədir. Bax, gördüyünüz bu ev. Bütün boydan boy hamısı istipoldu. Nə bilim, danışılası çox şey var, sadəcə mən bunu qısa-qısa deyəcəm. Qalanlarına gəlib burada baxarsınız. Bax, belə bir evdir. Yeri də monolitdir, birlə Çin arası da monolitdir. Üstündən də stiklabat vurulub da. Daş yününə qədər vurulub. Hazır evdir. Kamerası, qaracı, havalandırma sisteminə qədər hamısı mövcud evin içərisində. Hətta evin altında padvalı da var. Bir-bir göstərirəm. Mərkəz kanalizasiyanın trapıdır, burada manqalıdır, burada əlavə moyka yeri də yəqin. Burada da hamısı şkaflar yıxılacaq. Burada da evin padvalı var. Bax, buradan bir dənə bunu tez göstərək. Bax, evin padvalı var. Bax, belə. Deməli, evdə elə qurulub ki, ev bütün aşağı yuxarı hamısı istipoldur. Evin içindən də qaraca yol var. İndi onu mən sizə göstərəcəm. Ona məhəllədən də keçmək olur. Evin içindən də getmək olur. Bütün otaqların pulçatırları buradadır. İnterneti, kamera sistemi, hər bir şey yığılır. Bilirəm. Aha. Bura belə balkon kimidir. Bax, belə balkondur, görürsünüz. Bax, bu balkondur. Yuxarıda da balkon var, onu da göstərəcəm. Buradan da gəlib girir evimizin içərisinə. Bax, belə bir evdir. Görürsünüz, bax, nə qəşəng səliqə sahmanlı evdir. Bir də izah edirlər, bütün pol aşağı yuxarı hamısı istipoldur. Nə demək istəyirdiniz? Hə, bura zal praxojdur. Demək olar ki, bu qonaq otağı kimi istifadə nəzərdə tutulub. İndi bax, siz birdən deyin, mən izah edəcəm. Burada yəni yəqin ki, divan, uqlavoy divan, burada TV stentin yeridir. Burada nəzərdə tutulub. Buradan pilləkən qalxır ikinci mərtəbəyə, burada mətbəxidir. Bu qonaq otağı üçün. Birdən buranı da göstərək. Bax, burada paltar asmaq üçün xüsusi yer saxlanılıb. İndi bunu inşallah özünüz alanda burada qəşəng şüşəli bir şkaf düzəldə bilərsiniz. Bu da mətbəxidir. Bax, belə bir mətbəxi var. İş yekunlaşmaq üzrədir mətbəxdən. Yox, yekunlaşmaq üzrədir. Bu tamamlayacaqsınız bunu. Hə, tamamlanmaq üzrədir. Mən gəldim çəkdim ki, əvvəldən bunu görəsiniz belə. Neçə kvadratlı mətbəxi? 20 kvadrat, 5-in 4-ə mətbəxidir. Davam eləyək. Bax, bura mətbəxi idi. Demək, orta ara divarlarına qədər hamısı qoşadaşdır. Bir dənə buranı göstərə görürsünüz. Bax, hamısı ara kəsmələrinə qədər qoşadaşdır. Sonra burada qaraca çıxmaq üçün. Bax, buradan gəldik belə, bura maşın saxlamaq üçündür. Deməli, buradan bura qaracıdır. Burada kombi qoyulub. Konvektorin yeri buradadır. Burada da paltar yumaq üçün, zatçı belə də paltar yumaq üçün moyka üçün xüsusi nöqtələr qoyulub. Havalandırma sistemi də bax buradadır. Bir dənə havalandırmanı göstərək. Bax, havalandırma sistemi buna görə quraşdırılıb ki, qarajda maşın gələndə burada əlavə qoxu olmasın. Birbaşa asfalt açıldı məhliyə. Onu göstərmək istəyirdim sizə. Kombisi də buradadır. Bir dənə tək qaraca radiatör qonur sizə. Qalan evlər hamısı istifoldur. Bax, belə. İndi buradan bir-bir hamısını sizə izah edəcəm. Bu da birinci mərtəbənin sanitar qovşağıdır. Birinci mərtəbənin sanitar qovşağı. Hörmətli izləyicilər, pilləkən də betonlandı. Deməli, birlə Çin arası da monolitdir, polu da monolitdir, pilləkən də monolitdir. Buradan qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbəyə qalxandan sonra yenə burada yataq otağı da bax belə. Böyük bir yataq otağıdır. Baxın, görürsünüz. Böyük bir yataq otağıdır. Burada yenə paltar asmaq üçün, paltar qoymaq üçün xüsusi yer qoyulub ki, bunu inşallah özünüz eləyərsiniz. Burada balkonudur. Bax, burada belə bir balkondur. Görürsünüz. Sarayın tam mərkəzindədir həmən ev. Bütün ev, hamısı kamera sistemi ilə təchiz olunub. Mən onu aşağıda göstərmişəm sizə. Burada ikinci mərtəbənin sanitar qovşağıdır. Birinci mərtəbədə də var, ikinci mərtəbədə də var. Siz kesin ola. Burada bir yataq otağıdır. Bax, burada bir yataq otağıdır. Buradakı qapılar, bu da elə belə balaca bir balkondur. Nə bilim, paltar asmağa, elə belə çıxıb hava dəyişmək üçün. Bax, belə bir xüsusi balaca bir balkondur. Bir yataq otağı da buradadır. Bir yataq otağı da buradadır. Bax, belə. Ümumilikdə demək olar ki, 4 otaqlı evdir. Hörmətli izləyicilər, bu da evimizin bir də axırda yekunda göstərirəm ki, tam videoda sizə aydın olsun ki, bu ev necə evdir.
Evin çölünü də göstərdim, içərisini də göstərdim. Yeşində bir də çıxdıq, həyəti dəqiqliyindən görəsiniz. Kamera sistemi, havalandırma sistemi, qaracı, jalüz qapısını gördünüz. Xüsusi yer var oradan həyətə çıxmaq üçün. Yeri monolitdir, bir ilə ikinin arası monolitdir. Üstündə istiqabatına kimi qoyulub. Hər şey demək olar ki, evdə tamamlanıb. Evin üstü də çerepitsadır. İndi gündüz vaxtı gələndə bunu göstərəcəyik sizə. Paket kupçalı evdir. Evin də kupçası var, torpağın da kupçası var. Nəqd satışıyla yararlıdır, ipoteka da yararlıdır. 155 min manatdan da ev sahibi özü endirim eləyəcək. Sarayın tam mərkəzindədir. Mütləq gəlin bu evə baxın. Sağ olun.